Durup gelipdiler bura. Biz onlarla da çekilmişiz. Sonra barışırlar. Filme çekilmişiz biz onlarla. Testsiz barışırlar. Yok, bir dakika diyor Ayaz'a kurban olmuşsun. Niye küsmüştünüz, niye barıştınız? Bu benimle küse bilmez. Aranızdaki ince iyi kim yaratmıştı? Kimiydi o üçüncü şahsa? Yok yok. Valla bizim o, ben ondan yaşta büyüyem. O sahif eliyer benden küsse. Küsse de mi onu hiç içerme dilem her şey. Onun, bende sehirli sözler vardı. Babamın kulağına diyende. Kardeşlerin arasına bile, ailelere bile söz salam puldu. Ay kardeş, pul meselesin, ya. Toy meselesin kim vallahi danışır? Ben hemşe deyirem ki, hoş geldin. İntikam. Deyirler ki. İntikamla aşırı. Deyirler ki, toy olacak. Ya onu yok. Bakalım kimi dinlesen böyle, bu dünyada ne yaparsın? Bunda biz neyini ya? Çölde yaşaya, palatkada yaşaya. Ha, düz değil. Güzel yaşamak lazımdır. Ya, güzel yaşamak lazım, güzel çalışmak lazımdır. Bunu da atmak lazımdır. Yaş bir sual verim size. Aziz kardeşim toy meselesini mesela zeng etmişim. Alo kardeş istiyorum bizim toya gelesiniz. Pul meselesini kim danışır? Her şeyi ben alırım. İntikam ben. Elabe biznes var. İntikam öz intikamını alır. Alır. Ehtiram öz ehtiramını gösterir. Elabe biznesiniz var. Bir dege bu sualı. Elabe biznesiniz var. Benim kafem restoranım var. Vermişim. Ha arenda veririz. Bayağı Zülfiye Hanım'a dedim. Zülfiye Hanım o sualdan yayındı ama problem yoktu. Meyhanada birinci kimdi? Bilirsiniz nezədir meyhana? Mən sizə bir açıq deyirəm. Meyhananın öz təbi var. Adam var bugün yaxşı deyir, sabah pis deyir. Valla hər hənin öz o didiyi adam var. Meyhana elə bir sənətdir ki, bizdə həmişə böyüyə hörmət olunub. Biz həmişə Ağa Səlimi görəndə durmuşuq ayağa. Mən ondan çox meyhana demişəm. Nizami Rəmzi hörmət eləmiş. Amma meyhanada bu sənətdə birinci adam yoxdur. Gərək bizim nəzəri herkesin öz yeri var. Artıcılar öz yeri yox, bizim nəzəri. Bax indi cavanları, cavan meyxana deyənlər var, gənclər onları istəyir. Amma onların valideynləri bizə balet eləyir. Yəni yaşlılara baxır. Belə bir sualda. Yaxşı, bu gün meyxana niyə musiqili meyxanaya çevrilib? Çünki meyxananın yükü ağırdır, onu hər meyxana deyən daşıya bilmir. Çünki meyxana gedirsiniz, meyxana məclislərində otururlar, nə bilim, 3 saat, 5 saat meyxana demək lazımdır, özünü göstərməsə. İndi Hasan yol tapırlar da falan, göre... ama bir xanım tapırlar, bayağı dedim. Siz niyə? Siz niyə? Dedi, doğuşdu o yolu gəlmişsin. Mənə lazımdır. Yox, hansısa xanımla istəmirsiniz? Yox, istəmirəm. Ehtiyac yoxdur, Allah var eləsin. Evdən icazə vermirlər. Mənim bu xanımların hörmətim var. Yox, evdən icazə. Evdən icazəni biz veririk. Siz görmüşsünüz ki, bir meyxana deyənin ailəsini efirdə görəsiniz, heç vaxt ola bilməz. Yəni, nədən düşürsünüz? Biz meyxana deyənlər həmişə qapalı yaşamışıq. Yəni, qardaş, qurban bizdə... olmuşsa, bax, bizim də ailədir, biz özümüz ailəsin. Siz bu sənətin içindəsiniz. Olsun da, siz də bu sənətin içindəsiniz. Sizin eviniz, sizin iş yerinizdir. Burası evimiz təbii canım. Burada. Sizin eviniz, sizin iş yerinizdir. Biz bunu ona görə öz evimizdə elədik ki, ailələr rahat şəkildə bəyərsin. Verilişdə görə bilmərsiniz. Mənə zəngəndə sizin xatırınızda gəlmişəm. Bilirəm, mənə böyük sevginiz olma. Çünki siz xalqa, millətə, o sən axtarımla nə qədər insanları sevindirmişsiniz. Onun zəhməti, onun borcudur ki, bizim borcumuzu sizin qulluğunuzda deyəm. Çox təşəkkür edirəm. Siz elə xidmət edirsiniz, biz də sizin qulluğunuzda həmşə alırıq. Çox sağ olun. Elə deyil, sizin də özünüzə uyğun öz işiniz var, siz də xidmət edirsiniz öz sahənizdə. Çox təşəkkür edirəm. Mən dövlətimi, ölkəmi, vətənimi, mən vətənimi sevməyəni mən sevmirəm. Mən dövlətimi sevməyəni mən sevmirəm, mən belə deyirəm. Mənim anam belə bir söz dedi bugün səhər. Dedi, qızım, ayağım ağrıyır, gəlmək istəyirəm, amma anam xəstəxanadan təzə çıxıb. Allah şəfa versin. Və buradan mən Milli Onkologiya Mərkəzinin rəhbərliyinə, Cəmil müəllimə, anamın gözəl doktoru, anar doktoru öpüb bağrıma basıram ki, anamı bizə geri qaytardılar. Anam and olsun Allaha. Düşünün ki, ölmüşdü. Ölümdən geri qaytardı o həkimlər, çox sağ olsunlar. Amma anam mənə bir söz dedi. Dedi ki, qızım, mən Allahdan ömür istəyirəm. Amin, Allah ömür versin. Deyir ki, mən onsuzda günümü yaşamışam. Mən amma bugün efirə gəlmək istəyirdim. Mənə torpağımı alıb verən orduma, əskərimə, prezidentimə bir təşəkkür eləmək istəyirəm. Birdən mən yaşaya bilmərəm. Efirdən bu təşəkkürü cənab prezident eləmək istəyirəm ki, mən o torpağa gedib gücüm olmayıb, getməsəm də Ağdərəyə, o mənim heç olmasa bu dünyadan rahat köçdüm. Bilirəm ki, artıq torpaqlar azaddır. Məni deyir, necə qaldırarsınız yuxarı qaldırmağa ki, mən cənab prezidentə təşəkkür eləmək istəyirəm. Mən anama dedim ki, ana, mən söz verirəm ki, səni efirə gətirəcəm, amma hələlik olmaz, həkim icazə vermir. Bir stres yaşamaq, sonra o pilləkənləri qalxa bilmir, anam artıq yaxşı yeriyə bilmir. Dedim, çatdıracam, amma mən
səni bir gündə gətirəcəm efirdən deyəsən. İndi hamı özünə görə xidmət eləyir. Siz də özünüzə görə xidmət edirsiniz. Məni sayıb seçib gələn hər kəsə, sizlərə dərin təşəkkürümü bildirirəm.